Əgər bu kolaları hərəsini tək nəfəsə içib bitirsəz, məndən də 100 yox, 200 yox, 300 dollar pul qazanacaqsınız. Razısınız? Əmin deyiləm, tam əmin deyiləm, amma yoxlamağa dəyər. Əmin deyilsiz, yoxlamağa dəyər. Yəni razısınız da. Belə də. Baxın bu üçün də, yəni bu bir ilkdir. 1, 2, 3. Hərəsini tək nəfəsə içəcəksiniz. Onda mən başlamamışdan əvvəl sizə belə bir sual verim də, məni takib edirsiniz? Xeyr, belə baxıram, videoların qabağıma çıxır. Məni takib etsəydiniz sizə 3 manat mükafatında pul verəcəkdim. Ona görə hər kəs məni takib etsin, mən sizin qarşınıza çıxa bilərəm. Onda başlayaq. Birisini götürün. Götürün. Tək nəfəsə. Əgər ikinci nəfəs gəlsə, oyun stoplanacaq və siz kayb edəcəksiniz. Getdik. Bir. İkinciyə getdi. Yox. Yox. İçə bilmirsiniz? Yox, içə bilmirəm. İçə bilmirsiniz. Yox, içə bilmirəm. Oyunu kaybetdiniz. Olsun, canın sağ olsun. Mən sizi əliboş geri qaytarmayacağam. Bir dənə bunu tutun, bu padnosu. Titrətdin məni bir dəqiqə. Mən sizə, mən 100 dollar sizə verəsiniz mənə. 20 qəpik bu pul verəcəm. Bu pulla nə etmək fikriniz var? 20 qəpiyə ehtiyacı olana verərəm də yəqin. Ehtiyacı olana. Amma mən deyirəm gedin kofe alın, lattedən, cheesecake-dən zat basıb yeyin. Tamam. Özünüz də belə köksüz maşallah. 20 qəpiyi sizə verirəm, padnosu da sizə verirəm. Hamısı mənimdir. Amma bunu aparıram. Bu mənimdir. Sağ olun. Təşəkkür olun. edirəm. Sağ olun.